Tanınmış aşıq Samirə Əliyeva borclarından danışıb, ARB telekanalında yayımlanan onun sirri proqramının qonağı olan aşıq 15 min manat borcu olduğunu deyib. Uşaqlarımı gəzdirmək üçün avtomobil almalıydım. Ayrı-ayrı dərslərə gedirlər. Onları aparmağa çatdırmırdım. Ehtiyac duyuldu ki, ikinci maşın olsun. Avtosalonun sahibindən xahiş etdim ki, ilkin ödəniş edim və qalanını sonra verim. Amma ödəyə bilmirəm. 15 min borcum qaldı. İndi də ödəyə bilmirəm. Amma ödəyəcəm. Ədalət Şükürovdan xahiş etdim ki, zamin dursun. Ona böyük qardaş deyirəm. O da zamin durub.